Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, hörmətli həmvətənlər, hörmətli gecənin səsini sevə-sevə səbirsizlə izləyən tamaşaçılarımız. Bir daha xoş gördük. Hər birinizə musiqi qədər ömür arzu edirəm. Hər birinizə xoş günlər diləyirəm. Əziz həmvətənlər, əziz tamaşaçılar, hər zaman olduğu kimi bu gündə adət ənənəmizə sadiq qalaraq, bazar ertəsi 22:00-da sizlərin görüşünə çox dəyərli Azərbaycanımızda sevilən, seçilən çox dəyərli musiqiçilərimizlə, dəyərli müğənnilərimizlə bərabər gəldik. Bir daha hər birinizə musiqi qədər ömür arzu edirəm. Bugün mənlə bərabər olan, hər zaman mənim bərabərimdə olan Laçın instrumental ansamblı mən salamlayıram, ansamblı musiqi rəhbəri. Çox dəyərli qardaşımız, Respublikamızda hörməti, məhəbbəti, öz sənəti ilə sayılıb seçilən qarmoni ifaçısı, Laçın ansamblının musiqi rəhbəri Tofiq Xudarov başdolmanın hər biriniz ürəkdən salamlayıb hər birinizə musiqili günlər, gözəl günlər arzu edirəm. Bəzi tamaşaçılar, hörmətli həmvətənlər, bizim bu gecəmizdə mənlə bərabər olan çox dəyərli musiqiçilərimizi mən istəyirəm ki, sizlər adından salamlayam. Əhsən qardaşım, bir daha sizə təşəkkür edirəm. Xoş gəlmişik, bərabərik. Həmizə arzu edirəm ki, xalqımızı, millətimizin xoş günlərində və belə insanların rahatçılığının yaxşı keçməsində xüsusi İnşallah musiqilər onlara bəxş edə bilək. Və bizim ansamblımızdan nəfəs alətlərinin mahir ifaçısı Pərviz Beyləğan hissini mən ürəkdən salamlayıram. Zərb alətlərinin mahir ifaçısı, gözəl sənətkarımız, dəyərli sənətkarımız Elxan Qasımovu. Piyanoda Seymur bəyi, zərb alətlərində Udarnikdə mən Vasib bəyi. Elsevər, sizə çox təşəkkür edirəm. Səs rejissoru da bizim əziz dostumuz Erişən bəy, sənə uğurlar diləyirəm, var olasan. Əziz həmvətənlər, əziz tamaşaçılarımız, bu gündə olduğu kimi bizim gecənin səsində daima bizə xidmət eləyən, uzun illərdir bizim gecəmizin yaxşı keçməsində, bizim xalqımızın xidmətində olan ana kürə mən öz böyük təşəkkürümü bildirirəm. Ana kür Azərbaycanımızda fərqli bir məkandır. Nişan, toy, gözəl keçməsini istəyirsə, Sabirabad rayonunda, ana kürün sahilində yerləşən Anakür Şadlıq Sarayına, Anakür İstirahət Mərkəzinə üst tutun. Toyların, nişan mərasimlərinin, xınayaxtı mərasimlərinin yaxşını keçirilməsində böyük bir zövq var, gözəllik var. Elə bir gözəllik var ki, insan sanki orada dincəlir. Hər birinizə dinç günlər arzu edirəm və buradan Anakürə böyük-böyük salamlar göndərirəm ki, daimi bizə dəstəkdirlər. Və bizim gecəmizdə bizə həmişə xidməti olan Azərbaycanımızda əvəz olunmaz Laçın Mebel öz təşəkkürümü bildirirəm ki, bizə daimi yumuşaq mebellərdə böyük xidmətləri var və bu gecəmizdə bütün tamaşaçılarımızı, bizim dəyərli musiqiçilərimizi, mənim əziz qardaşım, dostum Habil Laçının adından bütün tamaşaçıları salamlayıram. Bütün həmvətənlərimizə musiqi qədər ömür arzu edirəm. Laçın ansamblının rəhbəri Natiq Dağlaroğlu ilə bərabər bu xalqın xidmətində olan Habil adından sizlərin hər birini salamlayıram və bizim qonaqlarımızın bu gecə dəyərli ifaçılarımızla sizlərin bir daha görüşünə gəldik. Bizim çox hörmətli sənətkarlarımız gəlməkdədir. Bir az ola bilsin ki, yolla bağlı gecikmələr olar. Mən istəyirəm ki, bu gecəmizdə çox gözəl qardaşım, dəyərli dostum, Hakim Çıraqova, Hakim Kürdoğlunu salamlayam. Hakim, bir daha xoş gəlmişsən. Var olasan ki, bizim dəvətimizi hər zaman qəbul edib, bizim gecəmizdə iştirak edirsən. Çox salamat, müəllimdən də bütün tamaşaçılarımızı və xalqımızın axşamı xeyir olsun deyirəm. Bu gözəl dəyərli verilişinizə, mən dəvət edədinizə görə sizlərə dərin təşəkkürümü bildirirəm. Və yenə də bu gözəl ansamblımızı, Laçın ansamblını salamlayıram. Tofiq müəllim sizləri, Əsəd qardaşımızı, hər birini salamlayıram, öpürəm, bağımıza basıram. Və gözəl musiqilər bu gecə yəqin ki, səslənər inşallah. Dəyərli tamaşaçılarımız, bu gözəl, bu zalda əyləşən tamaşaçılarımızın hər birini öpüb bağırma basıram. Çox sağ ol, var ol və təşəkkür edirəm sənə hakim, çox təşəkkür edirəm. Bəli, bizim daimi tamaşaçılarımız var, hər birinə var olun deyirəm ki, bizim gecənin bu vaxtında, gecənin bu anında sanki bizim gözəl bir fidan balamız da bugün bizim görüşümüzə gəlib, ona da xoşbəxtlik arzu edirəm, onu həyatda daimi xoşbəxtlik arzu edirəm, xoşbəxt olsun cəmi balalarımız. Əziz tamaşaçılarımız, hörmətli həmvətənlər, mənə çoxlu-çoxlu zənglər
çoxlu dostlarımızın xahişləri olur ki, gecəmizdə gecənin səsində bizim görmək istədiyimiz müğənnilərimiz var. O müğənnilərdən gənc istedadlı bir gözəl sənətkarımızı mən bugün dəvət eləmişəm. Heydər Əliyev fondunun təşəbbüsü ilə keçirilən 2013 televiziya muğam müsabiqəsinin qalibi Ramik Bayramovdur, bizim qonağımız Ramik bəy. Xoş gəlmisən. Çox sağ olun. Tez-tez gələsən inşallah. İnşallah, Allah köməyiniz olsun. Çox təşəkkür edirəm, Natiq müəllim, sizə ki, biz gənclərə diqqət göstərirsiniz, dəvət eləmişsiniz, buna görə sizə xüsusilə təşəkkür edirəm. Eləcə də Dünya TV-nin rəhbərinə təşəkkür edirəm və Laçın İnstrumental Ansamblına təşəkkür edirəm, Tavuk müəllim başda olmağına. Çox sağ olun, hər zaman sizi görək, biz də sizi, bax, verilişiniz uzun ömrü olsun, biz də sizin verilişinizdə hər zaman iştirak edək. Çox sağ ol, çox təşəkkür edirəm, Ramik. Çox var ol, deyirəm. Əziz tamaşaçılarımız, əziz həmvətənlər, gecənin səsində daima bizi izləyən tamaşaçılarımızın, çox dəyərli Azərbaycan xalqının, dünya Azərbaycanların sifarişlərini biz istəyirik ki, yerinə yetirək. Çox hörmətli sahibəmizsin. Hər birinizi mən böyük ürəklə salamlayıram. Bizim bu gecəmizə dünyanın elə bir yeri yoxdur ki, xaricdən, Rusiyadan, Güney Azərbaycanımızdan, qardaş Türkiyədən bizim gecənin səsini izləyən tamaşaçılarımız var. Mən buradan onların hər birinə böyük-böyük təşəkkür edirəm. Hər birinə var olun deyirəm. Hər birinə musiqi qədər ömr arzu edirəm. Və istəyirəm ki, gecəmizin bu anında, gecəmizin bu gözəl anında mən çox əziz, çox istedadlı, dəyərli dostumuz, mən Ramik Bayramova ilk bir ifanı, ilk bir sözü verim. Ramik, bir daha xoş gəlmişsən deyirəm və istəyirəm ki, sən gözəl ifalarınla öz sözünü deyəsən ki, bizim tamaşaçılarımız da bizlə, buyur, bu mikrofonu götür. Əz tamaşaçılarımız, əz sən vətənlər, bizim gecəmizin qonaqları var, onlar da gəlməkdədir inşallah, onlar da birazdan bizlə bərabərdilər və istəyirik ki, gecəmiz çox gözəl, çox maraqlı keçsin. Hər bir evdə xoş ovqadı bəxş edir gecənin səsi. Qonaqları adlı sanlı cəm edir gecənin səsi. Laçın olub kamantarı, ömür qalıb yaman yarı. Məhəbbəti vətən sarı yad edir gecənin səsi. Dağlar oğlu şehir deyə, Ramik asta-asta muğam deyə, Eyvaz ürək coşur deyə, baxın, nə xoşdur gecənin səsi. Gecələriniz daim şirin, gününüz xoş olsun hər zaman. Uca dağlar, qar dağlar, başında on 4, 5 yaşımda
Ne yağlarsan, ne sızlarsan, bir dert beş olan könlüm. Axırda zillər bağlarsan, qəmə yolda aşman könlüm. Bir yar gəlir obasından, alın dərdi belasından. Çərxı fələk badəsindən, içib çərxoş olan könlüm. Gəl ayanam qurban, gəl ayanam ay. Arzu meşküm dileyim sirri boğan musiqidir. Mənə hər gün aləmdə salam verən musiqidir. Ruhumu oxşamadı kimsə mənim aləmdə. Eyləyən küllüm evin zövbülər ram musiqidir. Demə, demə ki sözlü cahan, içrə pənah insanə. Od vuran hər ürəyə odlu kaman musiqidir. Həm əzizimdir mənim, həm də balam, həm də canım, həm də doğma Azərbaycanın musiqidir. Doymamışam göz qaşından, aləm yanda təşindən. Doymamışam göz qaşından, aləm yanda təşindən. Heç duman getmir başımdan, bahar qış olan könlüm. Abansalar arsız arsız, dünya sənsən etibarsız. Abansalar yada salıb Poubanı beyli Ayrami Qarabağdan göz almağa gəlmişəm. Oğluma yadigar, qızıma cehiz,
Oğluma yadigar, kızıma cehiz, el obadan saz almağa gəlmişəm. Güllərindən Eldəniz bəy şərbət süzüm içməyə, ürəyimlə ürəklərə köçməyə, qeyrətindən özümə don biçməyə, vüqarıyla ucalmağa gəlmişəm. Səməd deyər bir gün qonaq qalmağa, ay qədim Qarabağı, doğma Bərdəni, həmi də Yaqub əminin məkanı Ağcabədini yada salmağa, qocası ilə qocalmağa, belə ay Ağcabədiyə cavanı ilə cavanlaşıb, qocası ilə qocalmağa gəlmişəm. Əziz qonaqlarımız, gecəmizin izləyiciləri, bax bu gözəl anda bizim elə canlı efirimizdə Eldəniz Məmmədovu ürəkdən alqışlayıb əlçalar. Tək Qarabağlılara, Azərbaycanımıza yox, Türk
sağ olun, var olun. Eldəniz bəy, çox təşəkkür edirəm. Ramik, çox sağ olun, var olun. Əyləşin. Eldəniz Məmmədov bizim daimi əziz dostumuz, qardaşımızdır. Çox-çox üzr istəyirəm ki, Eldəniz bəy biraz bizim verilişimizə, gecəmizə biraz yeydi. Onun səbəbini mənə atıb, maşının təkəri evinin qabağında dayanıb. Bu da bir qismətdir, bu da bir xalqın bir sevgisidir, Eldəniz. Bir daha xoş gəlmişsən. Axşamınız xeyir olsun. Sən çox dəqiq, dürüst, həmişə sözünə sədaqətlisən. Təşəkkür edirəm, mənim əziz dostum. Mən də bütün televiziya tamaşaçılarımızı salamlayıram. Dünyada izlənən, doğrudan da bu Dünya TV-ni salamlayıram. Özüm bilirsən ki, biz şahid olduq ki, dünyada Azərbaycan telekanalından müəyyən kanallar var ki, müəyyən verilişlər var ki, izlənilir. O verilişlərin də başında ümumiyyətlə Dünya TV durur. Onu biz şahid olduq. Bəli, bir yerdə. Çox sağ ol, sən bir daha xoş gəldin deyirəm. Bir də təşəkkür edirəm. Doğrudan da mən üzr istəyirəm bu efirə biraz gec gəldiyim üçün. Doğrudan, vallahi billahi, avtomobilimin işini boşalmışdı. Elə çıxdım ki, təmiz oturub təkər. Ona görə də biraz gecikdim. Doğrudan da çox üzr istəyirik. Bu olmaz efirə gecikməz. Çox gözəldir. İndi bizim gözəl müğənnimiz, o qədər sevilən müğənnimiz, çox mənim xətrini istədiyim. Gözəl bir xanım da bura gəlişindən, övladından isə bir narahatçılıq olub gecikir, o da çatır və mən istəyirəm, əziz tamaşaçılarımız, hər şey dəqiq, gözəldir. Mən Dünya televiziyasında bütün verilişlərimizin hər biri gözəldir. Amma bunu Eldəniz qardaşım şahid oldu ki, biz bir yerdə Rusiyada, Moskvada, paytaxtında bir elimizin, Azərbaycanımızın çox dəyərli bir nəsilin şad günündə idi. Orada o qədər insanlar yaxınlaşır. Bizim rəhbərliyə böyük təşəkkür edirlər. Burada zəhmət olan hər bir kəsə, xüsusən Laçın ansambluna və bizim qonaqlarımıza, mən elə buradan fürsətdən istifadə edib onların hər birinə buradan ateşli salam göndərib onlara var olun deyirəm ki, Adları sayırsan. Adlar... Ad qutaran da öyle olsun. Yok, elə adlar Afşar elinə desəm, bir də Vəliyyəddin qardaşımı, Əlvan qardaşımı, Qətibə ananı, Sahil ananı buradan təbrik edirəm. Bahar nənəni, Kəndilə nənəni, Qaşqay bəylə Aytən xanım bugün Antalya'dadılar. Bu da Azərbaycanımızın bir uğurlarıdır. Orada mənə ən çox xoş olan Eldəniz bəy nə oldu? Onlar Azərbaycanımızın adət ənənənini heç vaxtı yaddan çıxartmırlar. Mən onlara böyük təşəkkür edirəm və istəyirəm ki, bizim gözəl qardaşımız, dostumuz Hakim Çıraqovdan, Hakim Kürdoğlu'ndan gözəl bir ifadə. Oradaşı bütün Azərbaycanlara, o bizi qonaq aparan mənim adaşım Eldənizə, sonra Yaqub Məlimə, sonra Kinyaz qardaşımıza, hamısına, orada Murtuza qardaşımıza, sonra hamısının, Qadir qardaşımıza, hamısına dərin təşəkkürümüzü bildirik. Hər birinə böyük təşəkkür edirik. Var olsunlar, onlar bizim, Eldəniz bəy, onlar bizim hər birimizin yaxşı düşünsək vətənimizin igidləridir. Bəli, bəli. Onlar, mən gördüm ki, onların ünvanında mənim gözəl qardaşım, dostumuz Nikonun çalışdığı böyük bir 200 nəfər Azərbaycanlı çalışır. Orada Azərbaycan bayrağı ən yüksəkdə vurulub. O bizim uğurdur. Eşq olsun Azərbaycanımıza və Azərbaycanımızı başqa ölkədə Azərbaycan sevgisini yaşadan, Azərbaycan dövlətinə, millətinə sadiq, bağlı olan bütün həmvətənlərimizi Allah qorusun. Mən buradan Müşfiq qardaşıma çox-çox təşəkkür edirəm. Abbas müəllimə, Məhəmmədə, və mənim əziz qardaşım, hər birinizi ürəkdən anar, bağırıma basıram. Ay Natiq, bizim əsas qulluğumuza da duran bizim Tacı qardaşımıza dərin təşəkkürümüz edir. Bəli, bəli. Tacı ədirə də sağ ol, təşəkkürümüz edir. Gözəl bir ifa gəlir. Ama keşti karşımdan neynim neynim yar neynim Əqlim aldı başımdan neynim neynim yar neynim Mam keşti karşımdan neynim neynim yar neynim Əqlim aldı başımdan neynim neynim yar neynim Gəl gəl qurban olun mən görürəyim nə deyim Gəl gəl qurban olun mən görürəyim nə deyim Sevirəm, sevirəm səni məyəm Sevirəm, sevirəm səni məyəm Müzik
bəxtiyar aşıq odur ki, yox canan sevir bin ama bülbülü özgürlük xəndanı sevir. Mən özüm feyyən azı yüz dəfə bəlasın çəhdiyim dəli könlüm yenə yol zülfü pərişanı sevir. Ama yan ay aman aman canım aman aman ay dada ay dada yak. Sevirəm mən o nəzakətli gözəl dilbər ki, sevirəm mən o nəzakətli gözəl dilbər ki, musiqi yerminin rəssamı qəzəl qanı sevir. Eytibar olmaz ödü göstərən aşıqlərdən, əhsən ola şiqəki zamanını fünhan sevir. Sevirəm mən o nəzakətli gözəl dilbəri ki, zakətli gözəl dilbər ki, musibi yerminim yəsəm qəzər xan sevir. Bir könlüm gələr ilhamə görərkən hərdən, bir könlüm ilhamə görərkən hər də bir nəzabətli gözəl göz gözəl olan sevir. Sağ ol həkim. Bir könlüm gələr ilhamə görərkən hər də bir nəzabətli gözəl gözəl oğlan sevir. Vahidin ovçuluğu yoxsa da insafına öz kəməndində düşər etdiyi ziran sevir. Ah, ay, ay, ay. Aman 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 ayda da faydan
Çox sağ ol hakim, çox var ol, təşəkkür edirəm gözəl ifa üçün və çalan əlləriniz var olsun. Əziz tamaşaçılarımız, əziz həmvətənlər, və istəyirəm ki, Eldəniz Məmmədovdan gözəl ifalarından olan gözəl bir mahnı ilə sizləri musiqi ilə nətər Eldəniz sevindirək. Buyur, Eldəniz Məmmədovdan gözəl bir ifa gəlir. Sensiz gezeydim, elinden tutaydım koca tenhalık. Kırılmaz yorulmaz sadakatiyle, senden de menden de uca tenhalık. Gerek o dağları sensiz gezeydim, gerek o günleri sensiz üzeydim. Gerek o günleri tenhalığımın, gümüş saçlarına sensiz düzeydim. Sonra bitirdim illeri ben varak varak, yerde hoşbetliği ayaklayarak, göylerde aktardım saadetimi. Gerek o dağları sensiz gezeydim, gerek o günleri sensiz üzeydim. Gerek o günleri tenhalığımın, gümülmüş saçlarına sensiz düzeydim. Gerek o günler.
Çox sağ ol Eldəniz bəy, çox sağ ol. Yeni mahnında uğurlar olsun, uğurlar diləyirəm. Bizim çox dəyərli, bizim Qırğızıstanda səfirimiz Hidayət müəllim Orucova aiddir. Musiqisi də ki, dostumuz, bizim yaxın qardaşım mənim Hacı Nazıma aiddir musiqisi də. Təşəkkür edirəm. Çox bütün sağ ol, aranjman edənlərə də təşəkkürümü bildirirəm. Onun yazarına da, bəstəsinə də və ifasına da və orada olan musiqiçilərimizin də çox böyük ürəyi var. Hər birinə təşəkkür edirəm. Bəzi tamaşaçılarımız, mən istəyirəm ki, sizləri intizarda saxlamayaq. Bugünkü gecəmizdə çox elin obanın bugün çox böyük hürmət qazanmış, sevilən, sevilmək bu özü aşağısı ən gözəllikdir. Mən hara gedirəmsə, orada o insanı hamı çox istəyir. Hamı onun ifasını da, sənə səmmiyyətini də, mehribançılığını da mən də çox istədiyim bir xanımdır. Mən istəyirəm ki, sizlərin bu gecəmizdə, bizlərin istəyi ilə gecəmizə qonaq olan Şəbnəm xanım Tovuzlunu bir gün alqışlarla alqışlayaq. Şəbnəm xanıma xoş gəldin deyək. Şəbnəm xanım, xoş gəldiniz siz. Var olun ki, gəldiniz. Çox təşəkkür edirəm. Buyur. Xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Bizim çox tamaşaçılarımız intizardadırlar, sizi gözləyirlər. Və burada bizim... Gözəl sənətçilərimizi, Eldəniz, var ol hər zamandır dost kimi. Sizləri salamlayıram. Üzr istəyirəm bütün tamaşaçılardan. Sən mənə dedin, mən onu istəmədim kimsə deyəm. Hər şey yaxşıdır mı? Yaxşıdır, şükür. Allah'a şükür. Mən sənə ürəklə dedim ki, sən narahat olma, olan bir şeydir. Allah bütün övladları xoşbəxt eləsin. Körpə də biraz balacadır. Körpə, böyük hamısı xoşbəxt olsun. Həqiqətən, Eldəniz bəy, o qədər saxta gülüşlər var, saxta sözlər var. Mən onun heç birini qəbul eləmirəm. İstə doğmam da olsa, hər şeyin düzünü istəyirəm olsun. Şəbnəm xanım mənə 9-10-a işləmiş, dedi ki, məllim, mən hazıram, gəlirəm, ona qalmış, dedi, biraz uşaq nəsə qızlıma var, yəni, pisadır bir sözü deyirsən, onun ardınca millət düşür. Uşağın, yəni, demək lazımdır ki, qızlıması var idi, yaxşıdır, bizim Azərbaycanımızda çox gözəl həkimlər var, səhiyyəmiz güclüdür. Şəbnəm xanımdan istəyirəm bir əhval ruhiyyəni at sözünü də bizi izləyən tamaşaçılarında və burada oturan qonaqlarımızın sırasında o xanımlar var, o balaca fidan balamız var. Onlar sənin fanatlarını sənin çox istəyirlər. Şəbnəm xanıma bir ürəkdən alqışlayaq ki, var olsun ki, gəldi. Gəlsin gözəl bir musiqimiz. Var olun, çox sağ olun. Açılan hər səhərim, sənsiz artar kədərim, elə pərişan edir məni xatirələrim. Yenə dolu gözlərim, səni elə özlərim, gözlədim müjdən çox, yoxdur xəbər ətərim. Ayrılık yendi bizi bir zamanlar soyukla
ol Şəbnəm xanım. Buyur, əyləş. Bu gözəl mahnı, yeni mahnındır sənin. Yox, bu bir ildir artıq, amma çox sevilir deyə oxuyuram. Hə, çox sevilir, maşallah. Özünüz də uğurlarınız bol olsun. Çox sağ olun, biz bu yaxınlarda Eldəniz müəllimlə Moskvadaydı. Sizi maşallah orada biz də izlədik konsertlərinizi. Bilirsən, insan çalışqan olar. Şəbnəm xanıma, Eldənizə, Hakimə, Ramikə heç kim gətirib nəsə eləmir. O gecə gündüz yatmır ki, bu insanların qəlbində özünə yer eləsin. O insanlardan biri də bizim gözəl müğənnimiz Şəbnəm xanımdır. Həmi zəhmət keçdi, həmi şirin dillidir, həmi mehribandır, həmi... Allah təala da zəhmətin yerdə qoyur. Bəli, həmi çox zəhmətlər çəkib. Bu günlərdə sevilir, mən də uğurlarım bol olsun deyirəm. Evladım da xoşbəxt olsun, çox təşəkkür edirəm. Amma bizim izləyicilərimiz, bizim rejissorun verdiyi məlumat üçün deyir Eldəniz müəllim. Deyir Eldəniz də, Hakim də, Ramik də, Şəbnəm xanım da İfalar istəyirik ki, canlı, gözəl ki, bu insanlar bizim millətimiz bilirsən, Azərbaycanımız o qədər musiqi sevər, o qədər gözəl musiqilərimiz var. Mən bir də hər birinizə böyük-böyük təşəkkür edirəm və bizim bu axçayımdan bizim gözəl müğənnimiz Şəbnəm xanıma axçayımdan gül hədiyəsi var. Biraz gecikdiyiniz üçün fikirlərim qarışdı, çox xahiş edirəm, buyursun. Şəbnəm xanım, bu çiçəklər sizindir. Çox sağ olun. Sizin üçündür, bizim Dünya Televiziyasından, Gecənin Səsindən və Azərbaycanımızda nömrə bir olan Axçayımdan hər bir xanım müğənnilərimiz bizim Gecənin Səsinə qonaq gələndə bizim Azadlıq Prospektində, Nəsim Bazarının üzrə Axçayım nömrə birdir. Gəlin bir Axçayımə, buradan ateşli salam göndərək. Şəbnəm xanım, buyur, bir xahiş elinəm, buyur. Babı çiçək verirəm ki, səsin açılsın, üzün gülsün, övladınla yaxşı olsun. Çox sağ olun. İnşallah gözəl mahnılar gəlsin. Elə bu çiçəyi mən birazdan, Natiq müəllim. Bizləri izləyəm, bəli, buyur. Bu çiçəyi birazdan mən oğluma, valla üzr istəyirəm böyüklərdən, bayaq ona gözünü açdı, sevindim ki, artıq gedirəm efirə. Elə həmən xanıma, həkiminə təqdim eləyəcəm birazdan. Evet, elə bizim adımızdan, əlimizdə gün gündə, həkimin də xəstəsi adı olsun. Onun gözünü açmağına mən... O qədər sərraf olsun ki, hamıya belə sevinç bəxş edəm. Gördünüz, mən telefonda ağlayırdım. Bəli, bəli, heç vaxt ağlamayasınız. Buyur. Əyləş, mən əziz tamaşaçılarımız, əziz sənvətənlər, elə bu gül hədiyyələri ilə mən istəyirəm ki, bugün bizə o qədər zənglər gəlir, bizim burada sahib əmimiz var. Mən buradan Zahir əmini də salamlayıram, o bugün yoxdur, gəlməyir. Zahir əmi bilsin ki, o bizə çox əziz bir insandır. Və mən buradan Vüqarı, qardaşım Vüqar bəyi salamlayıram. Vüqar qardaşıma çox-çox təşəkkür edirəm. Elçinə, onlar hər biri bizim əzizlərimizdir, var olsunlar. Bugün bizim sərhəd bölgəsi olan Goranboy rayonunda bizim Azərbaycanımızın keşiyində duran balalarımızın telefon zəngi var. Məhəmmədi hər birini tanıyırsınız. Məhəmmədin xahişi var ki, Gülay Meytiyevanın, onun qardaşı balasının, əmsi oğlunun, övladının 5 yaşı tamam olur. Mən buradan Gülay balamı bağırıma basıram, onun babası, Azayı, mehmanı təbrik edirəm, Qənirə nənəsini təbrik edirəm, köçərini təbrik edirəm, xanımını təbrik edirəm və Şəhlə bacısına, Yusif balamıza deyirəm, bacınız gün o gün olsun, xoşbəxt, bəxtəvər bir övlad olsun. Məhəmmədə çox təşəkkür edirəm. Məhəmmədi biz də salamlayırıq buradan. Bütün o hərbi hissəni salamlayırıq. Məhəmmədi komandirini salamlayırıq. Məhəmməd bizim səndən əlavə bizim dostumuzdur, bizim qardaşımızdır. Yaxşı savadlı, yəni çox sağ ol ki, sən valideynləri sağ olsun ki, yaxşı ağırlı bir evlad böyüdürsünüz. Çox tərbiyəli bir oğul böyüdürsünüz. Gün o gün olsun, qayıtsın, gəlsin, onu da toyun eləyə inşallah, Allah qoysun. İnşallah, Eldəniz bəy. Və mən də bizim gözəl müəllimimiz Şəbnəm xanım dedi, mən də çox-çox üzr istəyirəm bizləyən tamaşaçılarımızdan. Bugün Məhəmməd Tahir kimi mənim də nəvəm Rəsuləq balamın 1 yaşı tamam olur. Mən onun babası Şakiri, nənəsi Dilbər xanımı təbrik edirəm, Könül xanımı təbrik edirəm. Şahlar babasını, Heybagül nənəsini, əmlərini, daylarını, hər birini Məhəmmədin adından təbrik edirəm və buradan bütün balalara, Ramikə, Zeynəb xanıma da deyirəm, gün o gün olsun, onun birinci sinivə geçsin, bütün uğurlarını görsünlər, bütün balalarımızın hər biri xoşbəxt olsun və Bir dəqiqə özür istəyirəm, ola, mənim dostlarımın da ad günüdür, bugün onu təqdim edeyim. Bir az keçsin, sizin ifanızın ardınca dəvə, olar mı? Ən, olar. Onda Eldəniz Məmmədov görürəm ki, rahatlıq tapır, bir yaxına gəl, gecikmirsən. İndi gözəl canlı ifalar,
Eldəniz Məmmədovdan. Mən o qədər gözəl ifalar eşitdim. Moskva şəhərində qəriblikdə Eldənizə bir ifalar vardı. Valla orada 1000 nəfər vardı. Zal ayağa durub otururdu. Mən buradan hər birinə böyük-böyük təşəkkür edirəm. Eldəniz Məmmədovdan gözəl ifa gəlir. Biz, Natiq qardaş, yadındadırsa Moskvada bizim rəhmətli gözəl sənətkarımız Məhəbbət Kazımovun bir mahnısını oxudum. Onu istəyirəm ifa eləyim bir dənə. Buyur. Biraz ekspromt alınır. Görək nə tər alınacaqsa inşallah yaxşı olar. Tapa bilmirəm bir zaman qəlbimdə bitən dostları. Ömür sarayımda, ömür bağımda sarı bülbül kimi ötən dostları. Səbrini yerinə yetirmədiyim, ağır şələsini götürmədiyim, gen gündə yadıma gətirmədiyim, dar gündə yanımda olan dostları. Bostan becər, qanqal bitirmə, vəhmə. Zər axtar, zirzibil götürmə, vəhmə. İtirmə, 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 vəhmə. İtirsən, tapmazsan itən dostları. Haydi atlayayım şəriyan, o qanlı qanlar.
yürekler, koynumda her ne var, koynumda her ne var, koy benim oğlum, koy benim oğlum, hırnama canım, sevdim seni, yarım seni, incitme gel güzelim. Çok sağ ol, var ol. Sağ ol. Allah səsin her zaman var eləsin. Allah sənə can sağlığı versin. Bizim değerli sənətkarımıza rəhmət eləsin. Bir daha teşekkür ederim. Ve istəyirəm ki Hakim Çıraqovdan bir güzel mahnılar, ifalar gelsin. Hakim buyur. Batmayın, bir memnuniyet neyle mən də böyük sənətkarımız, unutulmaz sənətkarımız Məhəbbət Kazımov repertuarından qəfil ölmə istəmirdim. İstərdim o musiqini səsləndirək. Buyur, buyur əzizim. Allah her birinizi var eləsin. Bugün Azərbaycanımızda çok çok aziz tamaşaçılarımız hara gedirsə, dünyanın harasına geçsək bunu yakın ki Eldəniz Bey de, Şəbnəm Hanım da, bizim musiqiçilərimiz Əsəd Bey. Her biri təsdiq edir ki, Azərbaycan toylarında ifa olunlar hamısı Məhəbbət müəllimin repertuarına üst tuturlar. O xalq üçün ifa eləyib, o xalq üçün əziyyət çəkib qoy, xalqımıza xoş günlər qismət olsun, dəyərli dostlarımız da var olsunlar ki, yaddan çıxartmırlar. Başka şeymiş, öldürecek bu kız beni.
O şahzade bense zahir bahtım oldu hayır mayır. O şahzade bense zahir bahtım oldu hayır mayır. Ne vahtır ne zahir öldürecek bu kız beni. Gafil ölmeyi istemirdim, sefil ölmeyi istemirdim. Öldürecek bu kız beni, öldürecek bu yar beni. Gafil ölmeyi istemirdim, sefil ölmeyi istemirdim. Öldürecek bu kız beni, öldürecek bu yar beni. Çok sağ ol, var ol hakim. Çok teşekkür ederim. Allah her birinizden razı olsun ki böyle güzel ifalar, böyle güzel ifaları bizim halkımızın nəğmə yaddaşından koymuş ki silinsin. Ben ona göre bütün dostlara, yaxşı ifaçı dostlarımıza çok teşekkür ederim. Əziz tamaşaçılarımız, gecenin sesinde daimi bize kömək olan, dəstək olan. Mən istəyirəm ki, qısa Anakürdən biraz söhbət edim, danışım. Ona göre ki, Anakür Azerbaycanımızda yine de tekraren deyirəm, farklı bir gözel məkandır. Anakür bugün Azerbaycanımızın güzel bir yurşası olan Sabirabad rayonunda, Mildə, Muğanda bilirsiniz ki, yay ayları biraz isti olur. Ama həqiqətən tam səmiyyətimle deyirəm, orada olan Eldəniz kardeşim de, Hakim Bey de, Ramik de, Şəbnəm xanım da yaqın olub Anakür. Anakür güzel bir məkandır. Ne kadar 42 derece istidə otursan ağacın altında, gözelliği yaradıb, qurub əllərə var ol deyək. Allah o insanların her zaman ruhsunu bol eləsin, canını sağ eləsin ki, heylə bir məkanı qurub bizim xalqımızın ixtiyarına verirlər. Anakür Sabirabad rayonunda Kür çayının sahilində yerleşen bir məkandır. Anakürdə toy, nişan, xınayaxtı mərasimlərinin kəntənəli keçməsində bizim
doğum günlərini keçirdən valideynlərimiz, övladlarının doğum günlərini keçirən hər bir kəsə deyirəm ki, üst tutun. Orada o qədər gözəl məkandır ki, istər böyük zalı, istər kiçik zalı, 50 nəfərlik, 70 nəfərlik, 120 nəfərlik nəzərdə tutulub ki, insanlarımıza xidmət olunsun. Bir daha ana kürə mən buradan çox-çox təşəkkür edirəm və istəyirəm ki, ana kürün belə gözəlliyini görməklə Şəbnəm xanımdan gözəl ifalar gəlsin. Şəbnəm xanım, bir eynin açılıb. Buyur, Şəbnəm xanımla o qədər sevənləri var ki, Şəbnəm xanımın bu yaxınlarda konsert proqramları oldu. O da bizim nə qədər insanlar axını var idi. Şəbnəm xanım, mən həmişə arzu edirəm ki, hər kəsin uğurları bol olsun. Qısa reklam aramız var, onu xahiş edirəm, təqdim edək, sonra da Şəbnəm xanımla bərabər qayıdarıq canlı efirə. Thank you.
Şəbnəm xanım, çox təşəkkür edirəm və istəyirəm ki, Ramiq Bayramovdan gözəl bir ifa gəlsin və istəyirəm, əzizlərim, Beyləqan rayonunun Dünyamallar kəndində bizi izləyən daimi tamaşaçımız var. Çox hörmətli Nazilə xanımı doğum günü münasibəti ilə ürəkdən təbrik edirəm və bizi Sabirabad rayonundan izləyirlər. Tahir Mirzəyev salam göndərir, salamlar hər birinizə olsun və bizi Aktau şəhərindən çox hörmətli sahib qardaşım, bizi izləyir, bizlərə salamları var. Mən onlara böyük-böyük təşəkkür edirəm. Güney Azərbaycanımızdan bizlərə salamlar var. Mən onların hər birini salamlayıram. Və gecələrimiz daim belə, bax, belə. Hər birinin adından mən bütün gecənin səsinin tamaşaçılar adından onların hər birini salamlayıram. Və bizim dostumuz, çox dəyərli qardaşımız Yasin bəyin, bugün doğum günüdür, onu mən ürəkdən təbrik edirəm öz adımdan, Eldəniz bəyin adından və Laçın ansambl adından buyur. Ramiq bəydən gözəl bir ifa gəlir. Ramiq bəy, buyur. Yeah.
Dostun əsrin hardasına Gen günündə vurma üstü Yine belə dardasına Necə deyim nəsilsizi Dam meyvənin fəsilsizi Əzəlindən nəsilsizi istər mi bahardasına Yedirsən nə quş iliyin Anlamırsan şirinliyin Bəlkə alıb yağbal iyin Bir gün gətir şordasına Neçə-neçə nazlı pəri tura salıbdı sərvəri Mənəm deyən gözəlləri namus Qeyrət ardasına Dəmirçiyəm sözü narın Darda gördüm dostun karın Kimdi kimə verən varın Dostu ehtibardasına
gülüm saçlarını yusun şəlalə. Dərələr qoynunda itirsin bizi, sonra da təbiət bir cüt lalə tək ay Rabbim ən uca zirvədə bitirsin bizi. Yox olaq bir topa bulud içində, dağlar sevgimizə həsrət aparsın, sonra da təbiət bir cüt lalə tək ən uca zirvədə bizi bitirsin. Halımı soracak bir kəs yox indi, sözümdə şeyimdə kəsər yox indi. Gördüyün aşıqdan əsər yox indi, təki sən xoşbəxt ol, xoşbəxt ol gülüm. Dost olsun xoşunu yerə salmaz, hər zaman əlində ixtiyar olmaz. Vəfasız dünyaya bir bağlama çox, gedər o gözəllik, gedər o gözəllik sənə də qalmaz. Duman damarım gözəlim, ağlar ağlarım gözəlim, qəmərim canı qəmərim, sənə qurban qəmərim. Namiq çox sağ ol, var ol, təşəkkür edirəm. Əyləş Namiq üçün bizim çox dəyərli dostumuz, Moskvadan dəyərli dostlar, Nasir qardaşım, Muğar Sevər də qardaşım Zəngəliyev çox-çox təşəkkür edir. Və Yekaterinburq şəhərindən Arzuman bəy salamlayır bütün Azərbaycanımızı, Lənkəran elini. Və əziz tamaşaçılarımız, bizi Çilyabinsk şəhərindən çox dəyərli dostlarımız əyləşib bizi izləyirlər. Mən onların hər birini salamlayıram. Yasxan müəllim, var olun, bütün dostlar oradan mən salamlayıram və İlham Abbasov xüsusən bizi salamlayır. İlham Abbasov buradan salamlayıram və Qubadan, doğma Qubadan Elgiz, Eldəniz qardaşım, çox gözəl qardaşım salamlayır. Hər birinizi mən ürəkdən salamlayıram. Bəzi tamaşaçılarımız bizi Moskva şəhərindən səhər dostlarımızın çox gözəl bir təntənəli məclisidir. Biz orada iştirak eləyə bilmirik, çalışdıq, nəsə işlər alınmadı. Mən Rəşad bəyin övladına xoşbəxtlik arzu eləyirəm, Bulut babasını təbrik eləyirəm. Orada Tali əmisini, Babək əmisini təbrik eləyirəm və Akib babasını təbrik eləyirəm və Bahar nənə başda olmaqla bütün doğmaların hər birinə göz aydını verib deyirəm, gün o gün olsun böyük xeyir işlərini, toylarını görək və istəyirəm ki, Hakim Çıraqovdan bir şən ifa gəlsin. Onun ardınca da Eldəniz bəydən gözəl mahnılar istəyirlər. Surquddan gözəl mahnılar istəyirlər Eldəniz bəy. Bizi Azərbaycanımızdan kənarda yaşayan bütün həmvətənlərimizə gəlin bir salam göndərək, onların ürəyi buradadır. Var olsun hər biri. Thank you.
Çox sağ ol hakim, var ol. Əzizsən vətənlər, əziz tamaşaçılarımız bizim hər bir yerdən izləyən qardaş Türkiyədən bizim çox dərli bir balamız Akif Səlimov Türkiyədən bizi izləyir. Babasını mən buradan salamlayıram. Bizim elimizin çox dərli, ziyalı aqsaqqalı, Azərbaycanımızın bütövlüyündə çox böyük zəhməti olan, Qarabağımızın acılı günlərində böyük zəhməti olan bir nəsilin övladı, babasının adını daşıyan Akif Səlimov Türkiyədən zəng açıb ki, Şəbnəm xanımdan bir gözəl mahnı istəyib, inşallah toy olacaq, böyük təntənəli kimlərə qaldı bu dünya. Qoy dünyamız həmişə firavan, xoşbəxt, vətənimiz heç vaxtı bir də parçalanmasın. Dünyanın harasını gəzirsə gəzək Azərbaycanımızdan, Sumqayıta girəndə sanki Azərbaycan insan özünü bir daha elə Azərbaycanımıza hiss eləyir. Və Şəbnəm xanım, bugün çox dəyərli dostumuz, Eldəniz bəy də, bunu hər kəs bilir ki, bizim Azərbaycanımızda böyük bir yeri olan öz gözəl nəğmələri ilə, gözəl muğam biliciliyi ilə həm bizim qəlbində yeri olan Rövşən Əzizin ad günü, doğum günüdür. Onu ürəkdən təbrik edək. Bugün maşallah ad günləri çoxdur. Şəbnəm xanım, buyur. Olmadı sirrin açan, sehirli qaldı dünya. Olmadı sirrin açan, olmadı sirrin açan, sehirli qaldı dünya. Dolu boşaldı dünya, kimlərə qaldı dünya? Dolu boşaldı dünya, kimlərə qaldı dünya? Eh dünya, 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 dünya. Kimlərə qaldı, qaldı bu dünya? Eh dünya, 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 dünya. Kimlərə
Çok sağ ol, var ol. Qoy heç vaxt dərdkəm olmasın. Hər şey olsun, bolluq olsun, gözəllik olsun. Heç vaxt dərdkəm olmasın. Bəzi tamaşaçılarımız, mən istəyirəm ki, gecəmizin bu saatında, bu anında bir daha Eldəniz Məmmədovdan gözəl bir, gözəl seçilən, sevilən mahnılarından biri, bir gözəl ifa gəlir. Onun ardınca da yenə gecəmiz davam eləyir, əziz tamaşaçılarımız. Hər birinizə musiqi qədər ömür arzu eləyirəm. Hər biriniz var olasız deyirəm. Gözəl ifalar gəlir. Buyurun. Əgər qayıda bilsəm illərin xoşanına mən yeridən baxardım ömrüm proqramına Səhvimdən dərs alardım
yanlış akan ömrüm. Cımırına salam. Eğer kayıda bilsen sefimden ders alardım. Yanlış akan ömrüm. Cımırına salardım. Eğer kayıda bilsen. Eğer kayıda bilsen. Çox sağ ol, var ol. Hər zaman və belə gözəl ifalar. Hamımızda inşallah getdiyimiz bütün yollarımız uğurlu olsun ki, qayıdaq, inşallah vətənimizə qovuşaq və bu sözlər inşallah Allah qismət eləsin ki, öz doğma vətənimizə, Qarabağımıza, işğal altında olan Azərbaycan torpaqlarında inşallah xoş günlər keçirək. Üzr istəyirəm, Natiq qardaşım. Bu mahnının da musiqisi mənim çox dəyərli tələbə yoldaşım, dostum Elçinə aiddir, Elçin Hadiyevə aiddir. Sözləri isə bizim böyük aşığımız olan Mikail Əzaflının evladı Minayə xanım Əzaflıya aiddir sözləri də. Təşəkkür edirəm hər ikisinə. Sağ olsunlar. Mikail Əzaflıya Allah ruhunu şad eləsin və evladı da ki, bəxtəvər olsun. Əziz tamaşaçılarımız, gecəmiz yenə də biri-birindən maraqlı bir gecə oldu. Mən istərdim ki, bu 21 avqust 2017-ci ildə ömrümüzə yazılan bu musiqili gecəmiz ardı sırası daima uğurlu olsun ki, gələcək gecələrimizdə, gecənin səsində bununla fərqli ifalar, bununla da gözəl və belə dəyərli tamaşaçılarımız sağlam olsunlar, gümrah olsunlar, biz bərabər olaq. Mən bizim belə gecəmizin şux, gecəl keçməsində həmişə zəhmət olan ana kürə yenə də böyük təşəkkürümü bildirirəm, salamlarımı yetirirəm. Ana kür Sabirabad rayonunda Qaralar kəndinə gedən kürün körpüsündə yerləşir. Ana kür fərqli, tam bir fərqli bir gözəl məkandır. Arzu edirəm ki, bütün subaylarımızın, cavanlarımızın, övladlarımızın xoş günlərini, mən bu il orada son zəng idi, ayaq qoymağa yer yox idi. Ona görə ki, orada yüksək xidmət var, bir gözəllik var, insanlara məhəbbət var və elə bir gözəl məkan qurub yaradıblar ki, orada aşağısı dincəlmək lazımdır. Mən ana kür öz təşəkkürümü bildirirəm və gecəmizdə bizə daimi kömək olan Laçın ansambuluna çox təşəkkür edirəm. Tofiq müəllim, var olasın. Əsəd qardaşım, çox təşəkkür edirəm. Pərviz bəy, Elsevər, sağ ol, əziz qardaşım. Elsevər uzun illər Laçın instrumental ansambuluna bir 3 il çalışıb. Azərbaycanımızda çox dəyərli dostlarımız var, dəyərli sənətkarlarımız var ki, bizdən çalışıblar. Elxan Qasımova, çox təşəkkür edirəm. Bizim Vasiya qardaşımız, Vasif, var ol, əziz olasan. Hər zaman gözəl günlər olsun. Və Eldəniz qardaşım, sizə çox təşəkkür edirəm. Ramik bəy, Hakim bəy, Şəbnəm xanım. Biraz mən görürəm ki, səndən narahatçılıq var. Övlad çox əşirin şeydir. Həmiş belə də nazını çəkmə. İnşallah yaxşı olar. Evlənəndə heç görəsən ki, Şəbnəm xanım yadına düşmür. Allahdan arz edirəm o gözəl günlər hər bir övladımızın olsun. Mən, əziz tamaşaçılarımız, əzizən vətənlər, İnşallah gələn həftə, bazar ertəsi 22:00-da sizlərlə görüşmək ümidi ilə sizlərdən ayrılırıq. Hər birinizə gözəl gecələr, gözəl günlər arzu edirəm. Hər birinizə xoşbəxtlik arzu edirəm və istəyirəm sonda bir yerdə Eldəniz bəy, Hakim bəy, Ramik bəy, Şəbnəm xanım. Bir gözəl ifa ilə gecəmizə gecələriniz xeyirli olsun deyək. Buyurun. Yenə qonlu sahib, yenə sərin var Yenə yaxşı düşdü meylərində Burdan sevgilim, mən neçəyim qabar Bir narçulu bastırdım yenə Ay, burdan sevgilim, mən neçəyim qabar Bir narçulu bastırdım yenə Ay, mən ağacılar çiçəyim Çayın, nar ağacılar çiçeği, ne güzeldi yar.
səsini Xudayımız yaşamaq.